Toyuqlu pizzanın hazırlanması. Qeyd edim ki, əsr pizza xəmirinin və asan pizza sousunun hazırlanması videosunun linkini bu videonun sonunda yerləşdirəcəm. Toyuq ətinin hər iki üzünə duz, qara istiyod səlpirik. Azacıq bitki yağı əlavə edib yağlayırıq. Əvvəlcədən yaxşı qızdırılmış tavada hər iki üzünü 1 dəqiqə pişiririk. Çox pişirməyə ehtiyac yoxdur, çünki sobada da pişəcək. Pişirdiyimiz əti hissələrə ayırırıq. Xəmiri yuvarlak formada yayıb, çəngəllə deşiklər edirik ki, pişərkən yersiz qabarmalar olmasın. Sousu əlavə edib, yaxşıca yayırıq. Rəndələnmiş mozzarella pendirini əlavə edirik. Toyuq dilimlərini və doğradığımız pomidorları yerləşdiririk. Əvvəlcədən 230 dərəcədə qızdırılmış sobada pendirlər əriyib, üzəri qızarana dək pişiririk. Pizza hazırdır. Restoranda yediklərinizdən daha dadlı, daha sağlıqlıdır. Necə şəraitdə, nə ilə hazırlandığını yaxşı bilirik ən azından. Videomu bəyənməyi, kanalıma abunə olub dəstək olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.